Aparıcının sözlərini diktor Gültəkin Cabarlı oxuyur. Verilişin rejissoru Azərbaycan Sovet Sosialist Respublikasının əməkdar artisti Kərim Həsənovdur. Gürcüstanın ucqar kəndlərindən biri. Hər tərəfi meşə ilə əhatə olunmuş bu kənddə Toma adlı yoxsul bir kəndli yaşayırdı. Toma bir parça çörək qazanmaq üçün iş axtarmağa getmişdir. Evdə onun iki uşağı, arvadı Marta və qardaşı Kikil qalmışdır. Kikil çox tənbəl və qorxaqdır. O evdən bayra çıxmır və heç bir iş görmür. Budur, Kikil ocağın başında oturub qardaşı uşaqlarına uydurma nağıllar danışır. Elə ki xəncəli əndirdim, bir də gördüm ki dibin başı balqabaq kimi qopub düşdü yerə. Bir də gördüm ki siz gənə görsəm yaxşı. Nə gördün nə? Kəsilmiş başın yerinə təzə baş çıxdı. Necə? Bəli, təzə baş çıxdı. Özü də nə baş, əvvəlkindən iki dəfə böyük. Tez, o başı da kəzib attım. Bir də gördüm ki, üçüncü baş çıxdı. Üçüncü baş? Üçüncü. Mən bərk hirslənmişdim. Xəncəri çəkib, üçüncü başı da üzdüm. Yerinə dördüncü çıxdı. Bir canın içində onu da üzüb attım. Bir də gördüm ki, gördüm, dəhşət. Bu kəsilmiş başın yerinə üç dənə yekə baş çıxdı. Üçü birdən? Bəli, birdən. Birdən gördüm ki, bu heç də zarafata oxşamır. Yorğunluğumu aldım, alnımın tərini sildim. Nəfəsimi dərəndən sonra başladım bu təzə başları da doğramağa. Yaxşı, ay əmi, sən dincini alıb tərini siləndə, xəncəri də gözdən keçirəndə, dəstivlər nə edirdi? Nə edirdi? Nə edirdilər? Onlar kəsilmiş başları sayıb, ürəklərində hələ kəsiləcək başların hesabını aparırlar. Demək, yorğunluğumu alıb, xaç çəkib başladım işə. Beşinci başı kəsdim. Altıncısını aşırdım. Yeddincisini üzüb attım. Dokuzuncusunu xırt kəsdim. Onuncusunu tərtəmiz bədəndən ayırdım. On birincisini tər xiyar kimi böldüm. On ikincisini... Bir dayan. Bəs deyirdin demin dokuzu başı var idi. Səhli on ikisini kəsmişsən. Bu necə olur? Dokuz başı var idi. Mən 12-sini kesmişəm. Bu necə olur? Necə olur? Necə olur? Elə ki, dip hisslənməyə başladı. Əl ayağını yığışdırıb bəkdən uf deyə çıxırdı. Bir də gördüm ki, kəsilən başların əvəzinə təzədən üç baş da əmələ gəldi. Harada görünüb ki? Bir uf deməklə üç başa mənə gəlsin. Ola bilməz. Mən ömrümdə də yalan danışmamışam. İndi siz mənə inanmırsınız, Yox. Hələ bir gülürsünüz də. Əmi, heslənmə. Yox. Bir sənlə zarafat edirik. Çox maraqlıdır. Yenə nağıl danış. Yaxşı, qulaq asın. Mən cavanlıqda məşhur ovçu idim. Mahalın ovçuları mənsiz heç vaxt ova çıxmazlar. Qış günü idi. Ətraf kəndlərdən bir dəstə ovçu yığışıb yanıma gəldi. Yalan olmasın,
100 nəfərə kim olardı. Xahiş etdilər ki, onlarla Ayovuna gedin. Razı oldum. Biz qarla örtülmüş dərələrdən keçib hündür bir dağın başına çıxdıq. Sən demə burada, dağın başında ay yuvası var mıyız? Birdən yuvadan ayının sifəti göründü. O ayaq üstə durub üstümə gəlirdi. Mənə sözümü itirmədi. Tez qışqırdım. Salam, Qarun qulu, ayı qardaş. Bu vaxt Kikelin qardaşı arvadı Marta dalında bir şələ odun gəlib Kikelin uydurmalarına qulaq asır. Kikel onu görən kimi özünü xəstəliyə vurur. Sən o, niyə ağlayırdı sənə? Mən qoymadım ki ayını tutsun, ona görə də ahvay edir. Ay, nədir canım? Böyrümdən sancı tutdu. Vay, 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 vay. Az ahvay elə. Dur ayağa meşəyə gəl. Biraz odun gəl. Kikel güclə ayağa durub getmək istəyəndə qardaşının gəldiyini görüb qışqırır. Gəlir, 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 gəlir. Vay, qurt gəl. Vay, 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 vay. Qorxudan hərə bir yanda gizlənir. Kikel titriyə-titriyə taxtın altından soruşur. Hani qurt, qurt hani? Sən demədin ki, qurt gəlir? Kim? Mən? Mən nə vaxt dedim ki, qurt gəlir? Qardaşım Toma gəlir. Toma yorğun halda gəlir. Arvadı onu qəmgin görüb soruşur. Ay kişi, sənə nə olub? Soruşma arvad, bərk yorulmuşam. Hər yeri gezdim, heç yerdə özümə iş tapa bilmədim. Axırı gəlib bir kəndə çıxdım. Orada bir dövlətli olurdu. Sonra? Sonra onun yanına getdim. Dedim məni nökər qəbul edərsənmi? O belə cavab verdi. Sən yanımda 3 ay işləyəcəksən. Əgər bu 3 ay müddətində məndən incisən, səbr elə bilməyib hirislənsən, onda maaşından əl çəyəcəksən, həm də mənə 1000 manat verməli olacaqsan. Yox, əgər mən incisəm, onda mən sənə 1000 manat verərəm. Sən də razı oldun? Oldum, razı oldum. 1 ay işlədim. Bir gün yorulub çöldə yatmışdım. Sahibim məni bu halda görüb söyməyə başladı. Üstəlik döymək də istədi. Səbr eləyə bilməyib qaçdım. Bir kəlmə, şərtimiz pozuldu. Ola bilsin ki, birazdan sahibim borcunu istəməyə gələcək. Yax, yax, yaxşı iş görməmsən. Mən olsaydım, bilərdim ki, onunla necə danışardım. Nə edərdin ki? Sənin yerində olsaydım, 3 ay nədir? 3 günün içində onun başına bir oyun açardım ki, əlaçsız qalıb deyərdi. Ay canım, nə qədər istəyirsən pul verim, ancaq buradan rədd ol. Demək bacararsan, hə? Əlbəttə bacararam. Burada güc deyil, baş işlətmək lazımdır, baş. İndiki elədir, get o adamın yanında muzdur ol. Pulu ondan al və bizi bu bəladan qutar. Kim? Mən? Gözünü bərətmə, mən deyən kim et? Amandır, Mart. Məni evdən qovma. Görmürsən, ay, vay, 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 naxoşluq məni əldən salır. Heç bir şey bilmirəm. Xəstə zat deyilsən. Bu saat yola düşməlisən. Yoxsa... Əcəb evim yıxıldı. Gedəcəksən ya yox? Gedirəm, gedirəm. Səni görüm tezliklə qəbrə gedəsən, belə arvad. Get, ancaq unutma ki, ağılla iş görmək lazımdır. Hələ mənə ağıl da öyrədir. Sağ olun uşaqlar. Sizdən başqa mənə heç kimin yazığı gəlmir. Amma əslinə baxsan, heç kəsdə təqsir yoxdur. Bütün təhsillər mənim bax bu dilimdədir. Ay dilim, ay dilim, səni görüm dilim dilim olasa. Salamat qalın uşaqlar. Sağ olun, əmi. Bəzbaxt əminizi yaddan çıxarma. Sağ olun. Vay, vay, vay. Gedirəm, ha. Gedirəm, ha. Doğrudan gedirəm. Gedirəm. Vay mənim qabağıma çıxanın halına. Divli dala devlala divli dala divli dala divli dala divli dala divli dala.
Tükil bir baş Yasonun evinə gəlir. Yason öz ailəsi ilə bağçada oturub çörək yeyirdi. Tükil onlara yaxınlaşıb salam verir. Sabahınız xeyir olsun. Sizə işçi lazımdır mı? İşçi? Yaxşı işçi olsa əlbəttə lazımdır. Ağa, mən uşaqlıqdan işləməyə adət eləmişəm. Nə qədər desəniz gücüm var. İstəsəniz keşələ barmağımla evinizin damını götürüm. Yox, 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 gücü lazım deyil. Yaxşı, səni 3 ayımızdır götürürəm. Ancaq bir şərt ilə. Əgər bu 3 ayın müddətində səbr edə bilməyib məndən incisən və acıqlansan, o vaxt maaşından əl çəkib 1000 manat da cərimə verməli olacaqsan. Birdən sən incidin, onda necə? Ova, mən də sənə 1000 manat verərəm. Razısan mı? Yox, azdır. 2000. Yaxşı, razıyam. İndi qab-qacağı yığışdır, süfrəni çırp. Çırpın? Usta! Kikil süfrəni götürüb bütün yeməli şeyləri bayra atır. Qab-qacaq qırılır. Raşalı, Bico! Ay gedə, sən nə etdin? Yason bir bəri bax! Bura bax, sən nə elədin? Bico! Dəli zat deyilsən ki, mən sənə süfrəni yığışdır dedim. Qab-qacağı sındır demədim ki. Sən buyurdun süfrəni çığır, mən də çırptım. Gözümə çox hüsnü görünürsən. Səni incidib eləmədim. Yox, bu da inciməli bir şey yoxdur. Sən məni güldürdün. Cəb, axmağa rast gəlmişəm. Yaxşı, get xarma kömə gəl. Yağı yaxşı çarxala. Görmürsən, arvad özündə deyil. Baş istə ağa. Kikil bir ağac götürüb evə gedir. Yasonun arvadını vurmağa başlayır. Arvad Yason! Haray sala-sala həyətə yürür. Yason! Yason, Kikil ilə arvadın arasına girəndə Kikil onu da döyməyə başlayır. Kömək elə! Yason! Yason bu yerə məni öldürdü! Bico! Bico! Nə edirsən? Ağa sən elə durmacağı axırına çıxam. Ağa, əmrini yerinə yetirirəm. Bayaq demədin ki, arvadım özündə deyil, onu çalxala. Mən də çalxalıyıram da. Ağa, məndən incimədin ki. İnciyibsənsə, utanma, açığını de. Yox, inciyib zad eləməmişəm. Yaxşı, get tövləyə. Orada atların yanında qoyunlar var. Bir yaxşısını seç, kes, yubanma. Gün arta olar, gecikər. Başla, başla. Kikil gedir, Margo. Əri Yasona şikayət eləyib deyir ki, Kikeli tez qovmaq lazımdır. Yason razı olmur. Bu zaman Kikel əlində noxta gəlir. Kəstim. Ay, sağ ol, Bico. Əlindəki nədir? Noxta. Noxta? Noxtanı nə edirsən? Nə edəcəyəm? Kəsəndən sonra daha noxta nəyimizə lazımdır? Nəyi kəstim? Atı. Atı? Atı kəsdi? Kim sənə dedi ki, atı kəsəsən? Ağa, sən özün buyurdun ki, bir yaxşını seç, kəs. Mən də hər atı seçib kəsdim. Vay aman, mən nələr əşdir. Vay, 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 mənim kəhər atımı. Öküzün bir öküz, dəni olmamısın ki. Məni məhv etdin, heyvan. Ay, ağa, məndə nə günah var. Sən buyurdun, mən də kəsdim. Bəlkə məndən incimisən, hə? Utanma, incimisən doğrusunu de. Kəhər at. 100 manat. Hələ 2000 manat da bu yanına bitirirəm. Yox. Yox, Bico. Niyə inciyirəm? Atım qocalmışdı. Elə kəsilməli idi. Get, od qala. Qoyunu qızartmaq lazım. Usta! Kikil gedib Yasonun anbarına od vurur. Hər tərəfi tüstü bürüyür. Yasonun gic oğlu Vaxuşdi sevinərək qışqırır. Yanır, yanır, göndə yaşı yanır. Nə yanır, hara yanır, nə var, nə olur? Nə olacaq? Heç nə. Tövlə ilə ambara od vurdum. Tövlə ilə ambara od vurdum? Bəli, ayağa. Aman, aman, mən nələr işdir.
Kömək et! Kömək et! Vay cəmat! Vay alçaq! Orada mənim 10 illik yazılqam vardı. Bütün kəndə bəs edərdi. Çox qəribə danışırsan. Deyəsən, məndən incimisən, ey ağa, hə? İncimişəm! Görüm, məndən inciyib eləməmisən ki? İncimişəm! İncimişəm nədir? Rədd ol gözümdən! Yoxsa səni parça-parça edir. Sən deyən olsun. Ancaq mənim əlimdən asanlıqla qurtara bilməyəcəksən. Nə dedin? Məndən nə istəyirsən? Heç bir şey. Utduğum ikimini, pulun yoxdursa, bir iki gündə burada qalıb gözləyə bilərəm. İki gündə qalarsan. Bəli, bəli. Rədd ol burda. Al bu da 2000 manatım. Tez rədd ol ki, üzünü görməyim. Kikil 2000 manatı alıb yola düşür. Get ha get gəlib Daxtinqur padşahın sarayına çatır. Padşah öz əyanlarıyla bağçada oturmuşdu. Kikil güllərin arasında gizlənib tamaşa edir. Padşah balaca boylu, yeşə qarın, çox eybəcər bir adamdır. O bərk hisslidir. Öz vəzirini danlayır. Sənin kimi vəzir mənə lazım deyil. Bir aya yaxındır ki, göydəki ulduzların sayı ilə məşğulsan. Bir şey çıxmır, belə də vəzir olar. Ay, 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 ay. Ey ulu Daxtinqur, mənə 3 gündə möhlət verin. Qərib tərəfini hələ sayıb qurtarmamışam. 3 günə onları da sayıb qurtarar. Kəs, kəs! Həməşə yalan deyirsən. Bugün keyfim xarabdır. Yeməkdən sonra hey çıxırıram. Vay, vay, vay. Görəsən nə olur? Vəzir, de görüm məni incidən nədir, hə? Şahın səfeh olduğunu görən Kikil gizləndiyi yerdən çıxıb deyir. Hamınıza salam. Ay, ay. Niyə belə qaşqabaqsınız? Yoxsa bir bədbaxtlıq üz verir? Bir şey olubsa utanmayın, söyləyin. Sən kimsən? Necə? Məni tanımırsınız? Mən məşhur pəhləvanam. Sənətim də padşahları bəladan qurtarmaqdır. Sən pəhləvansan, hə? Dəli. Demək pəhləvansan, hə? Əcəb görməmsən. Mənim boyuma baxmayın. Onu özüm dəyişmişəm. Pəhləvan kimi gəzəndə zülm məni uzaqdan görüb qaçırdı. Ona görə də mən belə bir kələk düzəltdim. Öz uca boyumu yeşə bir dağa verdim. İndi belə balaca boylu gəzirəm ki, zülmükarlar məni görəndə hiss etməsinlər. Yaxınlaşan kimi uca dağdan öz qüvvəmi alıb zülmükarları məhv edirəm. Bəs yaxşı. Vay, həkimlikdən də başın çıxırmı? Bəli. Dünən mən Bağdat padişahını xəstəlikdən qurtarmışam. Ay, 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 ay. Onun xəstəliyi nə idi ki? Xəstəliyi? Dırnaqları qaşınır, dişləri də tərləyirdi. Ay, yazıq. Ay, yazıq, yazıq. Yaxşı, sən onu necə sağaltdın, hə? Ona nə var ki? Barmaqlarını kestim, dişlərini də çıxartdım. O saat sağaldı. Padişah elə sevindi ki, elə sevindi ki, gəl görəsən. Deyin görüm, haranız ağrıyır? Böyük dəxti, dəxti, dəxti. Dəxti yox. Dəxti yox. Dəxtinqur. Bəs mən nə deyirəm? Haranız ağrıyır?
Böyük dəftim bu. Bilmirəm. Bilmirəm. Yeməkdən sonra hey... Hey... İçkırıram. Keyfim də xarabdır. Bu saat sizə baxaram. Kikil şahı yoxladı. Öz-özünə dedi. Görünür, artıq xorək yiyib. İndi ona əziyyət verir. Muhtədir padişah. Xəstəliyinizin dərdi çox asandır. Heç darıxmayın. Onun bircə çarəsi var. Nədir ki? Keyfinizi açmaq lazımdır. Sizi ancaq rəqs etmək sağalda bilər. Rəqs? Bəli, bəli, rəqs. Siz 12 dəfə buranı dolanmalısınız. Hər dəfə də bəkdən gülüb qıy, qıy çığırmalısınız. Çığırmalı. Yaxşı. Yaxşı. Başlayın, başlayın. Musiqi çalır, padişah oynayır. Padişah 12 dəfə otağı dövrə vurduqdan sonra yorğun halda taxta yıxılır. O daha iç qırmır. Bax, belə bir adam mənim vəzirim olmalıdır. Ancaq mənim vəzirim göydəki ulduzların sayını bilməlidir. Mən göydəki ulduzları çoxdan saymışam. Saymışam. Bəli. Dünən də saydım. Gördüm ki, dördü çatmır. Görünür, yerə düşüblər. Yaxşı, yaxşı de görüm, göydə neçə ulduz var? Neçə? Bu saat. Dördü yerə düşəndə, demək qalır, yüz... Neçədə də qalır, hə? 900 min, 143, 68, 5 dənə əli hazirət. Bu doğrudurmu, hə? İnanmırsınız? İnanmırsınız, eləsə özünüz sayın. Yox, mən sənə inanıram. Sən bugündən... Sən bugündən mənim vəzirim olursan. Yeni vəzirə eşq olsan. Sağ olun, sağ olun. Heyecanlı musiqi səsi eşidilir. Hamı qorxuya düşür. Kikil tez taxtın altına girir. Qasid gəlir. Əla həzrət, böyük bədbəxtlik. Lənətə gəlmiş divlər yenə də hücum çəkib, kəndləri talan etmişlər. Böyük taxtın qur, xalq sizdən kömək gözləyir. Taxtın qur, Kikili divlərlə vuruşmağa göndərir. Kiki şahdan bir parça pendir, bir kisə kül və bir çuvaldız alıb qorxa-qorxa yola düşür. Gəlib çayın qırağında oturur. Bərk səs qopur. Kiki tez qaçıb bir ağaca dırmaşır. İki qaçaq gəlir. Onlar başdan ayağa kimi silahlıdırlar. Birinin çiynində xurcun var.
Hər ikisi yorğun halda ağacın altında oturur. Taciri əcəb soyduq, hə? Gəl biraz çölə yiyək. Sonra xurcundakıları bölüşərik. Yox, əvvəl bölüşək, sonra isə yeyib yatarıq. Gözəl yerdir. Bizi heç kəs narahat etməz. Ancaq yenə də ehtiyatlı olmaq lazımdır. Gedə meşənin lap qalın yerində yataq. Yaxşı, sən deyən olsun. Hə, indi baxaq görək xurcundakı nədir. Pah! Gör nə qədər qızıl var. Bunlar bütün dünyaya bəsdir. İndi mənə heç bir şey lazım deyil. Əcəb dövlətləndim. Ancaq mən səndən nə dövlətli oldum. Çünki mənə səndən çox çatacaq. Nə üçün? Ona görə ki, taciri birinci mən saxladım. Heç elə şey yoxdur. Əslə baxsan, mən artıq götürməliyəm. Çünki bağlı xurcunu bütün yolu mən daşımışam. Ay dedin ha. Artıq əski danışma. Qarnını yırtaram. Necə? Mənim qarnımı yırtarsan, al gəldi. Qaçaqlar vuruşur. Kikil birdən qışqırır. Hey, bura gəlin, bura gəlin. Onlar buradılar, tez olun, qoymayın. Mühasirə alın, qaçaqlar buradırlar. Onlar əlimizdən qaça bilməyəcəklər. Gəlin, gəlin. Gəlin, gəlin. Bu nədir, hə? Bizi axtarırlar. Ortadan sağ tərəfdən. 23 soldan. Onda öz adamlarımla düz üstünlərini alaram. Gelin uşaqlar. Odur, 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 odur. Odur, tutun onları. Gelin, vurun, kırın, koymayın. Kikil ağacdan bir baş quldurların üstünə yıxılır. Quldurlar qorxudan qızılla dolu olan xurcunu qoyub qaçırlar. Kikil xurcunla yaxıncıları gözdən keçirir. Birdən çayın o biri tərəfindən divin səsi eşidilir. Kikil qorxusundan yerə yıxılıb yaxıncını başına çəkir. Div gəlir. Ey, sən kimsən? Nə cürətlə mənim torpağıma ayaq basmısan? Niyə çağırırsan? Görmürsən, qulağımı yerə dikib yerin altındakını öyrənmək istəyirəm. Baş boş danışma. Boş boğa sənsən. Niyə söyürsən? Yerin altını sən hardan öyrənə bilərsən? Bilərəm, bilərəm. Lazım gəlsə, sübut edərəm. Əcəb uzun dilim var. Hey! Çox hətərəm, pədərəm danışma. Sən gəl bir yana, görüm nə demək istəyirsən. Səni çırpı kimi parça-parça edib külə döndərərəm. Bu sərçiyə bak! İndi ki belə güclüsən, gəl vuruşaq. Vuruşaq? Buyurun, mən hazıram. Necə vuruşacaq? Söylə görək. Necə? Sən çayın o tərəfində oyan bir yana qaç. Mən də bu tərəfində. Kim çox toz qaldırsa, o udmuş olur. Yaxşı, buna bax, buna bax. Mənimlə çəkişməyə çıxım. Bax, udsam sən ya. Yəcəyəm. Olsun, ancaq mən də utsam, səni yeyəcəyəm, hə? Özümdə yaman cacam. 3 gündür ki ağzıma heç pənək də deyməyib. Ancaq səni yeməyini deyməz. Yaxşı, sən utsam, mənə nə verərsən? Nə verərəm? Əgər sən utsam, mən sənə bir uçan xalça, bir sehirli süfrə verərəm. Nə yemək istəsən, süfrə o dəqiqə hazır edər.
Bir dənə də qavalı verərəm. Qavalı çalan kimin iki pəhləvan hazır olar. Onlara əmr eləyərsən, istədiyin adamları əzişdirərlər. Özündə sənə qul olurlar. Yaxşı. Yaxşı, razıyam. Qaç görüm. Qaçdım. Dib qaçır. Toz görünmür. Kikilk səni yırtır. Ətrafı toz basır. Div tozu görüb heyrətlənir. Deyirim, kim çox toz qaxızdı? Kim qalib gəldi? Sən. Ancaq mən bunu hesaba almıram. Gəl bir də çəkşək. Yaxşı, razıyam. Sən xətrin üçün bir də çəkişə bilərik. Gəl hərəmiz, bir daş götürək. Kim daşdan çox su çıxarsa, o qalib gəlmiş hesab olunur. Yaxşı. Div daşı ovcunda sıxır. Daş əzilir, ancaq su çıxmır. Gücüm var, ancaq daşdan su çıxara bilməzsən. İndi mənə bax. Kikil xurcundan pendir çıxarıb sıxır, suyu çıxır. İndi sözün nədir? Qardaş, indi ki belə güclüsən, gəl dost olaq. Dost olaq? Dost olaq? Yox, məsləhət görmürəm. Niyə? Ona görə ki, mən çox hirsli adamam. Qorxuram ki, hissləndə vurub səni öldürüm. Yox, yox, istəmirəm. Onsuz da çox adam qırmışam. Yox, yox. Qardaş, mən heç vaxt səni hirsləndirmərəm. Gedək. Hara gedək? Gedək bizə. Mənə qonaq ol. Yox, yox. Səni göz bəbəyim kimin bəsləyərəm. Gəl. Hara? Mindalıma səni çaydan keçirib. Yaxşı. Qoy sən deyən olsun. Mən hazır. Xapıldayırsan, hə? Gülməlidir, sən çox yüngülsən. Lan, kimisən, mən elə bilərdim ki, sən daş kimin ağır olarsan. Elə beləyəm də, hə? Bilməlisən ki, mənim qüvvətim gözə görünməz zəncirlərlə göyə çəkilir. Ona görə də belə yüngül görünürəm. Əmret, əmret, buraxsınlar sənin ağırlığını bir görüm. Yaxşı, bu saat. Ey, mənim qüvvətimi bıraxın, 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 bıraxın. Kikil xəlbətcə çuvaldızı çıxarıb divin peysərinə sancır. Boynum üzündü, qaldırsın. Qaldırın, qaldırın, qaldırın. Sən elə bilirdin ki, mən zarafat edirəm. Ey, dayan! Hara qaçırsan, dayan! Dayan! Səndən mənə dost çıxmaz.
Bir gün vurun beni, öldürersin. Oh! Kaçtı. İndi bu var yoku yığıştırıp əkilmək lazımdır. Kikir divdən aldığı qabalı, süfrəni və xurcunu uçan xalçanın üstünə yığır. Xalçam məni evimizə apar deyən kimi xalça havaya qalxır. Kikir uçmaqda olsun, sizə kimdən deyim, qardaşı Tomadan. Kənd hakimi dövlətli Yasunla gəlib, Tomadan borcunu verməyi tələb edirlər. Mən namuslu hakiməm. Heç vaxt nahaq iş görməmişəm. Bir adamı cəzalandırmamışam. Rüşvət də almamışam. Hürmətli Yason, bu saat baxım görüm, sizə pul çatır ya yox? Necə? Necə yani baxım görüm? Sən mənə kömək etməyə söz vermişdin. Doğrudur söz vermişdim. Ancaq indi işi çox qarışıq görürəm. Mənim əli işlə aram yoxdur. Belə işlərə əlimi vırmaram. Deyici əlimi, hətta barmağımı toxundurmaram. O nədir? Barmaqlar? Nə olsun? Namuslu adamın barmağının da öz qiyməti var. Əclaf yenə rüşvət istəyir. Yaxşı, hər barmağın qiyməti nədir? Mənim namuslu barmağımın hər birinin qiyməti 100 manatdır. 100 manat? Bəli, onu da bilməlisən ki, cəmisi 10 barmağım var. Yəni, 1000 manat. Doğrudur, doğrudur. Hesabı yaxşı bilirsən. Biz ki yolda səninlə 400-ə danışdıq. Nə olar ki, işi çətinə düşəndə qiyməti də artır. Yaxşı, sən deyən olsun. Hakim Yasunla evə girib, Tomanın şeylərini yazmağa başlayır. Elə bu vaxt göydə uçan xalça görünür. Hamı xalçaya heyrətlə baxır. Qorxudan hərə bir yanda gizlənir. Xalça yerə inir. Kikil qışqırır. Ay uşaq! Ay uşaq! Orada kim var? Mənəm, Kikeləm, qayıtmışam. Kikelin qardaşı arvadı və uşaqlar gizləndiyi yerdən çıxıb Kikelə tərəf yürürlər. Kikeləmi, gəl! Əziz qardaşım! Kikeləmi, gəlib! Göydəki gürültünü eşitdik, elə bildik divlər gəlib. Divlər? Divlər? Divləri gündüz çırağla da axtarsan tapa bilməzsən. Hamısını bu qüvvətli əlimlə qırmışam. Yenə başlandı. Qardaş, bilirsən bir nə var? Nə var? Nə olur? O zalim oğlu Yason hakimi ilə gəlib dedilər ki, onlara 3000 manat borcluyam, torpağımı əlimdən alıb. Özümüzü də evdən qovdular. Heyf ki onlar burada deyillərdi, heyf ki onlar burada deyillərdi. İndi onlar buradırlar. Bəli, hələ getməyiblər. Onları bura çağırın. Bu saat. Tez çağırın. Bu saat çağırım. Hara gedirsən? Deyirəm çağır. Çağırın yoxsa. Hey! Kişilənin üstü çağırır. Bura gəlin. Yasunla hakim evdən çıxırlar. Aha, dostum. Sən də buradasan. Axır ki, əlimə düşdün. Xoş gördük, ağa. Sizi burada görməyimə çox şadam. Ancaq buradan rədd olub getsəniz, daha şad olaram. Yasun, bu nə danışır? Səbr elə. Heyif ki, onun heç bir şeyi yoxdur. Ha? Yoxsa intiqam alardı. Yoxdur. Deyirsən, heç bir şey yoxdur. Bəs bunlar nədir? Ay, ana. Oho. Nələr görürəm. Vay, gör nə qədər qızıl, gümüş var. Hələ bu harasıdır? Bura baxın. Ay, süfrəm, süfrəm.
Bize yemek, içmek ver. Bu nedir? Ne güzel şeylerdi. Buna hiç sözüm yoktur. Borc əvəzinə xurcunla süfrəni aparmaq pis olmaz. Necə? Xalçanı da aparsa hesab qurtarar. Mən qanun sevən adamam. Demək belə, mən xalçanı da aparıram. Beləliklə sən mənə borclu qalmırsan. Nə böyük bədbəxtlik. Kiki, sən başımıza nə oynaşdın? Bu şeyləri niyə göstərdin? Ah, hayır. Ağa Yason, sizdən bir təvəqqəm var. O qaval sizin neyinizə lazımdır? Verin, uşaqlar oynasın. Bircə qavalımız əsiydi. Ac qarına qaval səsi pəkə qarnımızı doyuzdurdu. Canım, nə çirki öyrə salmışsınız? Qavalı ver qurtarsı geçsin. Hədə. Yason qavalı kikilə verir. Kikil qavalı 3 dəfə vurur. Pəhlivanlar çıxıb oynamağa başlayırlar. Pəhləvanlarım, tez bunları dəyişdiyin görüm. Kikelin əmri ilə pəhləvanlar hakim və Yasonu dərəyə tullayırlar. Kikel sevinir, Toma qardaşını qucaqlayıb deyir. Sağ ol mənim ağıllı qardaşım. Sağ ol mənim ağıllı qaynım. Baxın, günərdi kikil, belə olar ha. Naxçıvanşvili və Qamrakelinin Hünərli Kikel pyesinin montajını dinlədiniz. İştirak edirdilər əməkdar artistlərdən Hüseyin Ağa Sadıxov, Məmməd Ağa Dadaşov, Əli Məmməd Atayev, Yusif Dadaşov, artistlərdən Tamara Paşazadə, Əli Baba Ağayev, Yusif Vəliyev, Əhməd Əhmədov, Məmməd Əlizadə, Türhüd Qasımov, Əlizaman Qasımov, Ziya Mirzə Həsənov, Ruxsarı Ağayeva, Əminə Yusif qızı və Fikrət Zəkiyev. Aparıcının sözlərini diktor Gültəkin Cabarlı oxuyur. Verilişin rejissoru Respublikanın əməkdar artisti Kərim Həsənovdur.